Ermənistan Mərkəzi Seçki Komissiyası parlament seçkilərinin yekun nəticələrini iyunun 14-də elan edəcək. Qanun pozuntuları ilə bağlı iddialara rəğmən Paşinyanın Vətəndaş Müqaviləsi Partiyası liderliyin qoruyur. Lakin əsas sual hökumətin necə formalaşacağıdır. Belə ki, qanunvericiliklə müəyyən edilmiş müddətdə koalisiya razılıq əldə olunmasa, parlamentdə mütləq üstünlüyü təmin etmək üçün seçkilərin ikinci turu keçirilə bilər. Paşinyan isə qərarların qəbulunda müstəqilliyinin qorunmaq üçün kabineti tək başına formalaşdırmaqda israrlıdır. O artıq üç başlı müharibə partiyasının darmadağın edildiyini bəyan edib. Ancaq hazırki hökumətin mütləq üstünlüyü lazımdır. İstər Ermənistan, istərsə də region üçün. Hətta seçki ərəfəsində bəzi məsələlərin ultimatum şəklində qoyulması tələsik addımı idi. Ermənistanın konstitusiyasında qonşulara, xüsusən Azərbaycana qarşı ərazi iddialarını nəzərdə tutan bəndlər dəyişməlidir. Region üçün ən yaxşı çıxış yolu Ermənistanın Azərbaycan və Gürcüstanla regional ittifaq yaratmasıdır. Bu yaxınlaşma hər iki ölkənin marağındadır. Xüsusilə gələcək sülh üçün vacibdir. Lakin nəticələr iqtidar üçün qarışıq mənzərə yaradıb. Parlamentdə 3-2 səs çoxluğunun əldə edilməməsi sülh referendumunu və Türkiyə ilə normallaşma prosesini çətinləşdirir. Ekspertlərə görə məhz bu məqam Qarabağ münaqişəsi kartı əlindən çıxan Moskvanın işinə yaraya bilər. Hesab olunur ki, Rusiya bundan sonra Ermənistana təzyiqləri artıracaq. Üstəlik, Moskvanın Ermənistan meydançasında Avropa İttifaqı ilə rəqabət qayğıları var. Hesab edirəm ki, Ermənistan-Avropa İttifaqı münasibətləri dərinləşməyə davam edəcək. Lakin üzvlük məsələsi hələ çox uzaqdır. İttifaqa üzvlüklə bağlı səslənən bəyanatlar qərbpərəst ictimai rəyi konsolidasiya etmək üçün faydalı olsa da, bu daha çox strateji bir blefdir. Rəsmi İrəvan bu amildən gələcəkdə Rusiya ilə danışıqlarda sövdələşmə aləti kimi istifadə etməyi planlaşdırırdı. Bir sözlə, Avropa İttifaqına üzvlük perspektivdə arzu olunan görünsə də, qısa müddətli dövr üçün qeyri-realdır. Yeri gəlmişkən Rusiya prezidentinin sözçüsü Dmitri Peskov Putinin Paşinyanı təbrik edib etməyəcəyi ilə bağlı suala cavabında rəsmi nəticələri gözləməyin vacibliyini bildirib. Amerikalı diplomat Matthew Brazil isə hesab edir ki, Azərbaycan-Ermənistan sülh gündəmi məsələnin yalnız görünən tərəfidir. Onun qənaətincə Paşinyanın əsas strateji hədəfi Ermənistanı Rusiyanın asıllığından uzaqlaşdırmaqdır. Rusiyanın Paşinyanı zəiflətməyə yönəlmiş dezinformasiya kampaniyalarına uymamaq olduqca vacibdir. Bu təbliğatın məqsədi həm Ermənistanın qərb kursuna mane olmaq, həm də sülh prosesini baltalamaqdır. Lakin bir mənalıdır ki, Azərbaycanın ali rəhbərliyi regionda sülh tərəfdarı kimi çıxış edən Paşinyanın qələbəsini dəstəkləyir. Bu, nəinki Azərbaycan və Ermənistan, eləcə də Türkiyə üçün itirilməməsi gərək olan tarixi bir sülh fürsətidir. Amma mühüm həllər parlamentdəki rəqəmlərdən asılı olacaq. Ermənistanda konstitusiya dəyişikliyi üçün yeni parlamentdə təxminən 67 səs lazımdır ki, Paşinyan hazırda bu imkana sahib deyil. Bu isə Azərbaycanın tələb etdiyi ərazi iddialarının konstitusiyadan çıxarılması məsələsini sual altına qoyur. Biz yaxşı başa düşməliyik ki, Azərbaycan dövlət olaraq, onun dövlət başçısı bu sülh prosesinin təşəbbüskarıdır. Və bu təşəbbüs bildiyiniz kimi 21-ci ildə fevral ayında baş vermişdi. Bu məşhur 5 prinsip irəli sürüləndən sonra və indi Ermənistanın daxilində olan proseslər təbii ki, Azərbaycanı və onun ictimaiyyətini maraqlandırır. Və əminəm ki, bu sülh prosesinin davamı bu və digər şəkildə baş verəcəkdir. Beynəlxalq ekspertlərin rəyinə görə 7 iyun seçkiləri Paşinyan üçün tam zəfər deyil. Ermənistan hələ ki maraqların toqquşduğu poliqon olaraq qalır. İndi hər kəsi düşündürən sual isə Ermənistanın baş nazirinin bu mürəkkəb siyasi labirintdən hansı yolla çıxacağıdır. Toğrul Quluzadə, İTV Xəbər.